Hörmətli media nümayəndələri, mən də 18 oktyabr müstəqilliyimizin bərpası münasibətilə xalqımızı, sizi təbrik edirəm və dövlətimizin müstəqilliyi Qarabağ uğrunda mücadilə edən, fədakarlıq yapan hər kəsin, o cümlədən şəhərlərimiz ruhu qarşısında, əskər zabitlərimizin, qazilərimizin fədakarlığı qarşısında baş əyirəm. Fəxr edirəm ki, 18 oktyabrda burada mən də müstəqilliyə səs verənlər sırasında olmuşam. Və əlbəttə ki, məni daim son dövrlər bir şey çox düşündürür. Bu, ondan ibarətdir ki, biz Qarabağda Ali Baş Komandanın cəsarəti iradəsi ilə, təşkil olunmuş ordumuzun silahlı qüvvələrin gücü ilə, xalqımızın birliyi və dayağı ilə böyük bir qələbə qazandıq. Şuşada, Xocalıda, Füzulidə, Xankəndidə bayrağımızı uzatdıq. Bəs elə olan zaman mənim partiyamın və özümün müxalifətçiliyinə nə ehtiyac var? Bəs 50 milyonluq xalqın, bütün İslam dünyasının, Türk dünyasının başı ucaldan bir şəxsin qarşısında mənim müxalifətçiliyimin haqqı varmı? Bu məsələlər məni çox düşündürür. Əlbəttə deyilə bilər, necə ki deyilir, ruslar da getmir, demokratiya və s. Demokratiya bir prosesdir. Müstəqillik günü deyil ki, onu o cür qeyd eləyək. Əgər bu böyük problemlərimizi, Qarabağ məsələmizi, suverenliyimizi əgər təmin eləmişiksə, demokratiya, insan hüquqları, rifahın daha da yaxşılaşdırılması uğrunda cənab prezidentin yanında olmalıyıq, nəinki qarşısında. Əvvəla çaxır nə qədər tündə olsa öz dibin yandırar. Amma nə üçün biz antiqanist ziddiyyətlər, qarşı durma, nifrət, agresiya üzərində köklənməliyik? Nə üçün birbirimizə bir ağıllı məsləhətlər verməyək və bu dediyim məsələlərdə istiqamətdə irəliləməyək? Mənim bu yaxınlarda bir nəfər çox gözəl bir ziyalımız müraciət elədi. Dedi müəllim, bir ağ kağızın üzərinə bir nöqtə qoyur və göstərir şagirdlərə ki, burada nə görürsünüz? Hamı deyir, qara nöqtə. Deyir, necə olur ki, bu qədər ağ, böyük kağızı siz mənim əlimdə görmürsünüz, ancaq qaranı görürsünüz? Bu müxalifət, bu nə haqqı hesabdır sizdə? Bu boyda ağ, bu boyda qələbələri, 210 il ərzində qazandığımız bu qələbələrin yanında ancaq qara nöqtələrimi axtarmaq lazımdır. Mən nə qədər gec deyil, sizi uyarlığa çağırıram, bir yerdə olmağa çağırıram, sevgiyə çağırıram, gəlin bağrımıza basaq. İqtidarın da içində var agresiv çıxış eləyən. Məsələn, bu yaxınlarda bir məmur deyirdi ki, güya biz 30 yaş, 50 yaş, pensiya yaşı tələb edirik. Belələr də var, amma müxalifət, sənin agresiyan, nifrət üzərində qurulub. Olmaz, gəlin xalqımızı sevək.